Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalanın tam mərkəzində 16 mərtəbəli binanın 11-ci mərtəbəsində 140 kvadratmetr sahəsi olan orijinal 3 otaqlı gözəl təmir olunmuş mənzil çəkib təqdim edirəm. İlk öncə keçək qonaq otağına. Bura mənzilimizin qonaq otağıdır. Gözəl 1-ci sort parket vurulub, gördüyünüz kimi səliqəli təmir olunub. Təmir zamanı keyfiyyətli materialdan istifadə olunub. Ayrı-ayrılıqda hamam tualeti yerləşir. Giriş qapısını görürsünüz. Qazı suyu işığı daimidir. Sənədi qopcadır. İpotekaya yararlı mənzildir. Dövlət kimə ki ipoteka ayırırsa, bank yəni kimə ki ipoteka ayırırsa, ipotekaya yararlı mənzildir. Qopcalı mənzildir. Mərtəbəsi də əla mərtəbədir. 11-ci mərtəbə. Videonun sonunda qiymət barədə də məlumat qeyd olunacaq. Keçsik digər otaq yataq otağına. Otaqların ölçüləri genişdir, işıqlıdır. İki balkonu var, ikisini də mənzil sahibi bağlı balkon eləyib. Kafel metlak vurub balkonun, koridorun, hamam tualetin yeri istifold. Bir balkonu bu formada bağlı balkondur, bir balkonu isə cam balkon, açılıb bağlanan balkon yerine tam hazır. Həqiqətən də çox gözəl təmir olunub. Böyük mətbəxi var. Buradan keçirik mətbəxə. Gördüyünüz kimi geniş mətbəxdir. Stol, stul qoyub oturmaq üçün. Yəni mənzildə hər bir şey nəzərə alınır. Və bu mətbəxdə bu hissə istifoldur. Buradan isə keçirik balkona. Balkon gördüyünüz kimi şüşədən cam balkon yığılıb. Kombinin xəttini görürsünüz. Mənzilin yerləşmə yeri çox əladır. Xırdalanın tam mərkəzində, köhnə bazarın yanında. Və üçüncü otaq, yataq otağı. Həqiqətən də çox əla mənzildir. Qiymət barədə məlumat üçün videonun açıqlama bölməsində qiymət yazılacaq. Girib oradan baxa bilərsiniz. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib mənzilə baxa bilərsiniz. Bu arada kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Sağ olun.